Ata! Çox başım qarşıq olur. Yəni elə günü bu günə hazırlar, sabahların qonaqlar gələcək. Qonaq gətirəcək, məcəzə deyil, bir şey deyil. Ya, düz deyilsən. Sən ayağa durmağın məcəzə deyil. Məcəzədən bu tərəfə. Nəsə, Rıza, sən də get sabah qəşəng paltarlarsa et. Mən də geyim hazırlıq üçün. Şama gözdə. Şamar evdə nə məsələ idi? Əmi, heç nə, üstümə gəlmə, xarş edin. Heç nəsi yoxu Şamar, gördüm də içəri də. Şamar, mən sən şahından çox istəyirəm. Nə olub bitibsə, mənə deyə bilərsən. Bax, əmi, bax, deyərəm. Mən də sən çox istəyirəm, deyərəm, amma bunu demək edin. Biraz... Denəm, qorxma. Əmi, əmi, Rızanı... Əmin, Rızanı o gün mən itirəm. Şamar, get. Nə qədən görəm? Nə deyil? Şamar, bax, həqiqəti hüquatımızda bilir. Yəni, mən bilirəm ki, sən xəstəsən. Nə xəstə? Şamar, çox yorma, bilirəm ki, xəstəsən, yəni. Nə keçiciz danışsan sən, nə xəstə? Həkiminlə danışmışam. Deməni bilirsən, hə? Hə, bilirəm. Təbrikər. Nə oldu? Nə qazandın? Mən burada qazandım, kirəcəyim bir şey yoxdur. Sadəcə, mən demək istəyirəm ki, İllər bu, elədiyin günahlar bir də düşündür. Hazırdır. Aha, hazırdır. Hazırdır. Gör, hər şey hazırdır. Gəl, qonaqlar. Heç yoldadırlar, gələrlər. Əşinə qonaq çək yeməyəcək, yerimiz yeyəcək. Yaman küləkdir. Yaşı qonaqlar. Salam aleyküm. Aleyküm, salam. Kim idi? Heç, birazdan kim olduğumu biləsiniz. Sən kimsən? Evet, birazdan kim olduğunu biləcəksiniz. Hala burası oydu, mən də əynimi jeyim gəlim. Nə iş görsən, nəsən?
yalnız bu kağızları deyiləndə açacaqsınız. Alçaq biraz ağır oldu və burada mən vura bilmərsən, çünki mən bura sivil modunda yanaşıb. Sən kim olduğunu göstərməyəm, əvvəl axı rəqbət şəhsən. İndi isə sizə göndərdiyim bu zərfləri aça bilərsiniz. Buyurun. Əminin ürəyi dözmədi, yaxşı. Görək, atamın necə ürəyi dözəcək. Gördün, dedim ki, özümdə tapın.